Yeni Azərbaycan Partiyasının belə görsənir ki, vəzifələrə təyin etdiyi adamlar arasında korrupsiya ilə məşğul olmayan adam yoxdur. Belə görsənir. Yəni bunların partiya strukturuna aid olub olmamasından asılı olmayaraq, istəyir komitələrə, istəyir xidmətlərə, istəyir agentliklərə, istəyir nazirliklərə təyin elədikləri adamların hamısı haqqında korrupsiya qalmaqalı var. Eyni zamanda parlament üzvlərinə də bu məsələ aiddir. Yəni yalnız partiyanın daxilində siyasi şuranı ləğv edib, sonra fəaliyyəti olmayan hansısa partiya nizamnamələrini partiyanın nizamnaməsi daxilində əritmək məsələsi gündəmə gətirilirsə və bu mətbuatın iştirakı olmadan həyata keçirilirsə, bunu korrupsiya ilə mübarizə kimi dəyərləndirmək olmaz. O sualı verim ki, niyə mətbuatsız keçib bu qurultay? Gizli qurultay keçirən partiya və korrupsiyada ittiham olunan bir təşkilat gizli qurultayla korrupsiya ilə mübarizə aparmaq haqqında cəmiyyətə iddia irəli sürə bilər. Yəni, bu məsələlər inandırıcı deyil. Bugünə qədər korrupsiyada ittiham olunması fakt olaraq təsdiq olunmuş nazirliklər, nazirlikdə aparılan əməliyyatlar və biz onun deməyə əsas verir ki, ölkədə korrupsiya ilə mübarizə aparılır. Nazirlər bayırda, onların mavinləri həbs olunub, sonra da evdə ustalığına bıraxılır. Hansı korrupsiya ilə mübarizədən söhbət gedə bilər? Bu hakimiyyət komandasının böhranından irəli gələn, daxili böhrandan irəli gələn, sistem böhranından irəli gələn bir məsələdir ilk növbədə. İkincisi ola bilər ki, hakimiyyət partiyanın daxilində də köhnə yükdən azad olmaq, nəsil dəyişikliyini həyata keçirmək məqsədi güdür. Bu da mümkündür. Üçüncüsü, parlamentə bir bundan qabaq təyin etdikləri adamlar hansı adı altında olur olsun istəyir, müxalifət adı altında olsun istəyir, bir tərəf olsun istəyir, hakim partiyanın nümayəndəsi olsun. Heç biri hakim partiyanın demək olar ki, mövqeylərini müdafiə etmir. Bu da həm də onun əlaməti ola bilər ki, növbədən kənar parlament seçkilərinin keçirilməsi planları da var hakimiyyətdə. Ölkədən daha hansısa dəyişikliklərə geçsin komanda. Bu hamısı ola bilər. Beynəlxalq ictimaiyyət qarşısında da imicin təmizlənməsi təşəbbüsü ola bilər. Misal üçün, prezident deyir ki, mən tapşırıq verirəm ki, 3 ay ərzində partiyanın proqramı hazırlansın. Proqram qurultayda qəbul oluna bilər. Belə çıxır ki, 3 aydan sonra partiya yenidən qurultay çağıracaq. 15-ci ildə bu hakimiyyət kadr islahatı aparıram deyib, qocaları çıxardıb yerinə cavanlığa təyin elədi. Ölkədə korrupsiya miqdarı azaldı. 2 ildən artıqdır ki, 3 ildən artıqdır ki, bunlar köhnə icra başçılarını çıxardıb cavanlığa təyin edirlər. Qocaları çıxardıb olan yerinə yaşca cavanlığı qoyurlar. Biz bir dəyişiklik gördük. Mən görmürəm şəxsən, bəlkə siz görürsünüz. Bu, əgər bu hökumətdə bu təsir eləməsə, bu nəsil dəyişikliyi, partiyanın içərisindəki dəyişikliyə niyə ümid edilməliyik? Söhbət fərdlərin dəyişməsindən getməməlidir. Söhbət sistemin idarəçiliyi fəlsəfəsinin dəyişməsindən getməlidir. Bu fəlsəfədən də imtina eləməyən Azərbaycan partiyası. 21-ci əsrdə islahat aparam deyən partiyanın qapalı qurultay keçirilməsinə dəyişiklik demək olar. Yəni ona görə biraz dərindən mənə elə gəlir ki, obyektiv müqayisəli baxmaq lazımdır.